Salam, Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinə səfər etdi və dayanıqlıq həftəsində çıxış etdi. Qonağımız millət vəkili, Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri arasında parlamentlər arası əlaqələr qrupunun üzvü Mahir Abbaszadədir. Mahir Bey, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Birləşmiş Ərəb Əmirlikləri ilə Azərbaycan arasında əlaqələr get-gedə sıxlaşmaqda və genişlənməkdə davam edir. Sizcə Prezident İlham Əliyevin bu səfəri nə ilə yadda qalacaq? Mahir Bey, sizin də qeyd etdiyiniz kimi Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasındakı əlaqələr bütün sahələrdə özünü göstərməkdədir. Bu həm siyasi, iqtisadi, mədəni sahədə sürətlə inkişaf etməkdədir. Burada bir qanunla uyğunluğu qeyd etməliyik, çünki biz hər ikimiz müsəlman dövləti. Bizim əhalimizin böyük bir hissəsi, yəni mütləq əksəriyyəti İslam dininə xidmət edir. Bizi Birləşmiş Ərəb Əmirliyə bağlayan müəyyən beynəlxalq təşkilatlar mövcuddur. İslam konferansında biz fəaliyyət göstərməkdəyik. Və eyni zamanda həm də nəzərə alsaq ki, Azərbaycan həm də eyni zamanda Birləşmiş Ərəb Əmirliyi bugün müasir dünyanın enerji təhlükəsində yaxından iştirak edən dövlətlərdir. Birləşmiş Ərəb Əmirliyi bugünləri dünyanın enerji təhlükəsində yaxından iştirak edir və dünya neftinin təxminən 10%-ni məhz bu dövlətin payına düşür. Eyni zamanda həm də bu dövlət gənc dövlət olmağına baxmayaraq, həm də alternativ enerji mənbələrindən istifadə, eyni zamanda yaşıl enerjinin inkişafı, digər bir tərəfdən bərpa olan enerjilərin inkişaf etdirilməsindən bağlı ciddi təcrübəyə malikdir. Yəni, əgər biz nəzərə alsaq ki, dünyanın bərpa olan enerjilərin istehsalı ilə bağlı olan şirkətlər sırasında məhz Birləşmiş Ərəb Əmirliyi olan Əmirliyinin dövlətinin şirkətləri ilk yerlərdən tutur və nəzərdə satılmalıyıq ki, həm də Azərbaycanla bu şirkətlər arasında ciddi münasibətlər mövcuddur. Digər bir tərəfdən həm də Azərbaycan özü Avropanın və dünyanın enerji təhlükəsində yaxından iştirak edir. Həm qaz, həm neft ilə bağlı olan məsələlərdə yaxından iştirak edir. Biz eyni zamanda OPEC təşkilatı çərçivəsində əlaqələrimizi sürətlə inkişaf etdirməkdəyik. Həm də Azərbaycan qarşıdakı illərdə bərpa olan enerji ilə bağlı olan prioritetləri özünün milli prioritetləri sırasına daxil edibdir. Möhtərəm cənab Prezident İlham Əliyevin 2030-cu il Azərbaycanla bağlı 5 hədəf müəyyənləşdirilmişlə bağlı sərəncamı ortadadır. Həmin sərəncama da uyğun olaraq Azərbaycan hədəfləyir ki, 2030-cu ildə ölkəmizin bugün malik olduğu bərpa olan enerjini bundan sonra inkişaf etdirərək təxminən indiki vəziyyətdən 30% artıraraq öz enerji gücünü inkişaf elətdirsin. Məhz bu nöqtə nəzərdən Azərbaycanla Birləşmiş Ərəb Əmirliyi arasında olan əlaqələr inkişaf etməkdədir, sürətlə inkişaf etməkdədir və möhtərəm cənab Prezident İlham Əliyevin hər dəfə Birləşmiş Ərəb Əmirliyinə səfərləri ya ciddi müqavilələrin bağlanması, xüsusilə də investisiya müqavilələrinin imzalanması ilə yadda qalır. Həm də eyni zamanda onu nəzərə almalıyıq ki, biz bizi birləşdirən ortaq dəyərlərin inkişafı nöqtəyi nəzərdən bu səfərlərin müsbət əhəmiyyətləri vardır. Azərbaycan işğaldan azad olmuş əraziləri yaşıl enerji zonasına çevirməyi hədəfləyib və Birləşmiş Ərəb Əmirlikləri də yaşıl enerji ilə bağlı dünyanın lokomotivlərindən biridir. Sizcə bu əməkdaşlıq Qarabağ və Zəngəzurda hansı formada özünü büruzə verə bilər? Azərbaycanla Birləşmiş Ərəb Əmirliyi arasında yaşıl enerjinin bərpa edilməsi və inkişafı ilə bağlı olan müqavilələr artıq imzalanıbdır. Ötən il Birləşmiş Ərəb Əmirliyi ilə Azərbaycan arasında bağlanmış müqavilədə Birləşmiş Ərəb Əmirliyinə aid olan Mastar şirkəti ilə Azərbaycan dövləti arasında bağlanmış müqaviləyə əsasən Azərbaycan Respublikasının Qaradağ rayonu ərazisində biz alternativ enerjinin bərpa olunması və inkişafı ilə bağlı böyük bir investisiya layihəsini həyata keçirməkdəyik. Onu da nəzərində çatdırmaq istəyirəm ki, Mastar şirkəti dünyanın bərpa olan enerji və yaşıl enerji ilə bağlı istehsal etmə və satışı ilə bağlı ən böyük şirkətlərdən biridir. Və eyni zamanda, amma bununla bərabər həm də Azərbaycanın bu enerji mənbələrindən istifadə edilməsinə bağlı ciddi imkanları var. Həm coğrafi nöqtəyi nəzərdən, həm də bilirsiniz ki, alternativ enerjinin mənbələri istiqamətində 3 əsas istiqamət var. İstiqamətlərdən biri külək enerjisidir, digəri su ilə təminatdır, üçüncüsü isə günəş enerjisi ilə bağlıdır.
Azərbaycan Xəzər dənizi sahillərində yerləşdiyinə görə Xəzər dənizinin verdiyi imkanlar var külək enerjisi ilə bağlı. Deməli, belə çıxır ki, biz yaşıl enerjini ölkəmizdə inkişaf elətdirə bilərik. Eyni zamanda sizin de sualınızda qeyd etdiyiniz kimi biz 2020-ci ildə Müzəffər Alibaş komandanın rəhbərliyi ilə işğal altında olan torpaqları işğaldan azad etdikdən sonra həm Qarabağ iqtisadi rayonunda, həm Şərqi Zəngəzur iqtisadi rayonunda böyük su ehtiyatlarını artıq yeni Azərbaycanın su ehtiyatları sırasına qaytara bilmişik. Üçüncü məsələ isə Azərbaycan Respublikası ərazidə təxminən ilin 6 ayının ciddi günəşli keçməsi, havanın günəşli keçməsi və eyni zamanda qış fəslinin də o qədər də belə şaxtalı keçməməsi imkan verir ki, ölkəmizdə hər üç mənbədən istifadə edərək biz yaşıl enerjinin ölkəmizdə inkişafını təmin edə bilək. Məhz Şərqi Zəngəzurda və Qarabağda biz işğal torpaqları işğaldan azad etdikdən sonra möhtərəm cənab prezidentin başçılığı ilə bu ərazilərdə biz innovativ iqtisadiyyatın inkişafı ilə bağlı ciddi işlər görməkdəyik. Həm də onu da nəzərə almaq lazım ki, biz artıq burada yeni iqtisadi, yeni idarə etmə modelinin tətbiqini həyata keçirmişik. Məhz yeni idarə etmə modeli və eyni zamanda iqtisadiyyata innovasiyaların cəlb edilməsi və bu iqtisadiyyatın bütövlükdə Azərbaycan iqtisadiyyatına keçirilməsi ilə bağlı birinci dövlət proqramı qəbul edilibdir. Həmin birinci dövlət proqramına əsasən də biz Qarabağda və Şərqi Zəngəzurdə innovativ iqtisadiyyatın qurulması ilə bağlı ciddi addımlar qarşıda atılacaqdır. Amma həm də onu nəzərə almalıyıq ki, bugün işğaldan azad etdiyimiz Şərqi Zəngəzur və Qarabağ ərazisinin özünün coğrafi mövqeyi imkan verir ki, biz burada enerji, yaşıl enerji zonalarının tətbiqini həyata keçirdə bilər. Çünki ölkəmizin malik olduğu təxminən su ehtiyatlarının 25%-ə qədəri biz işğaldan azad etdiyimiz ərazilərin payına düşür. Və eyni zamanda həm də nəzərə almalıq ki, bu ərazilər ciddi dağ çayları ilə zəngindir. Belə olduğu təqdirdə su ehtiyatlarından səmərəli istifadə etmək bu ərazilərdə bərpa olan enerjinin təminatını həyata keçirdəcək. Həm də digər bir tərəfdən, günəş enerjisinin burada daha çox olması, yəni dağlıq ərazinin günəşə daha yaxından olması imkan verəcək ki, yenə yaşıl enerjinin burada istehsalını biz həyata keçirdə bilək. Əgər coğrafiyanın verdiyi bu imkanlar və eyni zamanda digər bir tərəfdən cənab prezidentin Birləşmiş Ərəb Əmirliyi ilə bağlı qurduğu münasibətlər, Birləşmiş Ərəb Əmirliyinin də olan şirkətlərin yaşıl enerjinin, bərpa olunan enerjinin istehsalı ilə və investisiyasına bağlı ciddi imkanlara malik olmasına nəzərə alsaq, görürük ki, qarşıdakı vaxtlarda bizim qarşımıza ciddi bir mənzərə ortaya çıxır. Bu mənzərə investisiyaların cəlb edilməsi, dağılmış iqtisadiyyatın bərpa edilməsi və bütövlükdə yaşıl enerji ilə bağlı Azərbaycanın hədəflərinə çatması ilə bağlı olan məsələdir. Bir məsələni də xüsusilə də Mahir müəllim qeyd etmək lazımdır ki, dünya iqtisadçılarının və ekspertlərinin hesablamalarına görə qarşıdakı illərdə həm neft və qazla bağlı o qədər də ürək açan ciddi proqnozlar yoxdur. Və açıq etiraf edək ki, həm də hesablamalara görə bugün dünyada, dünya iqtisadiyyatında ciddi dəyər yaradacaq sahələr təxminən 90% innovasiyaların tətbiq edildiyi iqtisadiyyatdan əldə edilən gəlirlərdir. Yəni, Azərbaycan da qaz və neft istehsalçı ölkələri sırasındadır. Və açıq etiraf edək ki, bugün Azərbaycan iqtisadiyyatında möhtərəm cənab prezidentin rəhbərliyi ilə ölkəmizə şaxələndirmiş iqtisadiyyat inkişaf edir. Amma buna baxmayaraq, hələ də qazın və neftin Azərbaycan iqtisadiyyatında xüsusi çəkisi qalmaqdadır. Düzdür, biz hər il qeyri neft iqtisadiyyatının inkişafı və Azərbaycan Respublikasının Dövlət Neft Fondundan dövlət büdcəsinə transferləri ilbəil azaltmaqda davam edirik. Çünki bu il 2023-cü dövlət büdcəsi də qəbul edilib. Orada da biz həmin azalmaya nail ola bilmişik. Amma gəlin açıq etiraf eləyək ki, neftin və qazın Azərbaycan iqtisadiyyatına payı qalmaqda davam edir. Məhzcənə prezidentin rəhbərliyi ilə bugün üçün yox, bu il üçün yox, uzaq hədəfləri müəyyənləşdirmək ki, zaman gələcək neft və qaz artıq aktuallığını itirəcək və dünya iqtisadiyyatında bunun xüsusi payı təkcə Azərbaycan iqtisadiyyatında deyil, dünya iqtisadiyyatında da neftin və qazın xüsusi payı aşağı düşəcək. Bunu qarşılamaq üçün, bu proseslərdən Azərbaycanı daha yumşaq keçirtmək üçün və ölkənin iqtisadi inkişafını daha yüksəklərə təmin etmək məqsədi ilə ölkəmizdə bu il Azərbaycanda alternativ enerji mənbələrindən istifadə edərək innovasiyaların tətbiq etməklə yeni iqtisadiyyatın qurulması startı verilibdir. Və bu nöqteyi nəzərdən də cənab prezidentin Birləşmiş Ərəb Əmirliyə səfəri də məhz Azərbaycanın bugününə yox,
gələcəyinə hesablanmış səfərlər içərisindədir ki, Azərbaycan bu imkanlarından səmərəli istifadə edə bilsin. Həm də Qarabağla bağlı, həm Zəngəzur, həm Qarabağla bağlı vəziyyət belədir ki, biz oranı sıfırdan qururuq və orada yaşıl enerjinin tətbiqi daha asan olacaq. Çünki bir var artıq qurulmuş yerlərdə yaşıl enerjiyə keçid, bir də var biz bunu sıfırdan qururuq, ermənilər işğal dövründə oranı xarabalığa çevirirlər və biz hər şeyi yenidən qurmaq məcburiyyətindəyik. Çox düzgün olaraq qeyd edirsiniz ki, yaşıl enerjinin qurulması, alternativ enerji mənbələrindən istifadə edilməsi, qurulmuş iqtisadiyyatda yenidən bu sahəyə keçid olduqca belə çətin məsələdir. Amma biz Qarabağın necə ki yaşayış məntəqələrini, necə ki infrastrukturunu yenidən qururuq. Deməli, biz Qarabağın və Şərqi Zəngərinin iqtisadiyyatını da yenidən qururuq. Yəni, hər şey, mən deyərim, sıfırdan yox, bəlkə də minusdan başlayır. Çünki ermənilər bu ərazilərdə təkcə yaşayış məntəqələrini dağıtmayıblar. Eyni zamanda bütün iqtisadi strukturları tamamilə ləğv ediblər, məhv ediblər. Nəyə gücləri çatırsa darmadağın ediblər. Və Azərbaycan dövləti burada iqtisadiyyatı yenidən qurur. Yenidən qurduğu şəraitdə də təbii ki, burada alternativ enerji mənbələrindən səmərəli istifadə edərək yeni bir yaşıl enerjinin qurulması ilə bağlı ciddi imkanlar var və bugün Azərbaycan dövləti və dövlət başçısı da bu imkanların fərqindədir və qiymətləndirməkdədir. Və təbii ki, bu qiymətləndirmə ciddi investisiya tələb edir, amma investisiyaya bərabər həm də böyük təcrübə tələb edir. Birləşmiş Ərəb Əmirliyi ilə bağlı olan təşkilatı, Birləşmiş Ərəb Əmirliyinə aid olan, dövlətinə aid olan təşkilatlarda da bu ciddi imkanlar var. Bir məsələni xüsusilə qeyd etmək istəyirəm. Birləşmiş Ərəb Əmirliyində bugün təşkil olunmuş bu tədbir Birləşmiş Millətlər Təşkilatının dəstəyi ilə və təşkilatçılığı ilə təşkil olunmuşdur. Bilirsiniz, qarşıda burada 3 əsas məqam özünü göstərməkdədir. Yəni, bu tədbirin gündəliyinə salınıbdır. Bunlardan biri ölkə dünyada ekoloji mühitin yaxşılaşdırılmasıdır. Çünki bilirsiniz ki, qaz və neftin istehsalı həm də karbohidrogen ehtiyatlarının havaya buraxılması və bununla da ekologiyanın çirklənməsinə ciddi təsirlər göstərir. Buna görə Birləşmiş Millətlər Təşkilatı bu tədbirləri həyata keçirdir ki, ekologiyanın çirklənməsinin qarşısı alınsın. İkincisi, yaşıl enerjinin bütün dünya üzrə tətbiq edilməsidir. Üçüncüsü isə innovativ iqtisadiyyatın qurulmasıdır. Məhz bu üç istiqamətin üçü də Azərbaycan dövlətinin bugün dövlət başçısı Cənab İlham Əliyevin həyata keçirdiyi siyasətə tam uyğundur. Ona görə də Azərbaycan dövləti və dövlət başçısı Birləşmiş Millətlər Təşkilatının bu tədbirinə qatılmaqla həm də bu tədbirə xüsusi bir qiymət verdiyini və eyni zamanda belə tədbirlərin keçirilməsindən maraqlı olduğunu bir daha ortaya qoymuş olur. Çünki biz bütün zamanlarda həm ölkəmizdə, həm dünyada ekologiyanın çirklənməsinin qarşısını almaq və ekoloji mühitin yaxşılaşdırılması ilə bağlı biz ciddi maraqlardayıq və Cənab Prezidentin də sərəncamı var ölkəmizdə ekoloji mühitin yaxşılaşdırılması ilə bağlı. Digər bir tərəfdən isə Azərbaycan iqtisadiyyatında innovasiyanın tətbiq edilməsi təbii ki, yenə dövlət başçısının diqqət mərkəzindədir və bu nöqtəyi nəzərdən bizim bu tədbirdə iştirak etməyimiz bir tərəfdən Birləşmiş Ərəb Əmirliyi ilə Azərbaycan arasında olan münasibətlərin, digər bir tərəfdən Birləşmiş Millətlər Təşkilatı ilə Azərbaycan arasında olan əlaqələrin müsbət istiqamətdə inkişafını özündə ihtiva edirsə, həm də Azərbaycanın dövlət başçısını və nümayəndə heyətinin bu tədbirdə iştirak etməsi, həm də tədbirin daha əhəmiyyətli keçməsinə səbəb olur. Bir məsələ də var ki, Azərbaycan ekoloji terrordan əziyyət çəkmiş ölkədir. Prezident İlham Əliyev dəfələrlə bunu bəyan edib, bizim çaylarımızı zəhərləyiblər, meşələrimizi qırıblar və bugün artıq bir aydan çoxdur ki, bizim ekofəallarımız məhz Laçın Xankəndi yolunda ona görə aksiya keçirirlər ki, bizim ekologiyamız zərər görməsin. Cənab Prezidentin bu tədbirdə iştirak etməsi eyni zamanda həm də sizin qeyd etdiyiniz kimi dünyada və xüsusilə də Azərbaycanda ekolojiyə qarşı vurulmuş ziyanların aradan qaldırılması və ekoloji mühitin yaxşılaşdırılması ilə bağlı olan məsələyə bir daha öz töhfəsini göstərir. Ermənilər Azərbaycanın torpaqlarını işğal altında saxladıqları müddətdə bizim bütün təbii sərvətləri daşıyıb aparıblar və nəzərinizə çatdırım ki, təbii sərvətlər bir tərəfdən qeyri-qanuni daşınıb, amma başqa bir tərəfdən həm də bu ərazilərdən necə gəldi təbii sərvətlər çıxalıb. Yəni, ekoloji mühiti çirkləndirmək, ekoloji mühitə vurulan ziyanlar hesabına bizim təbii sərvətlər o ərazilərdən çıxalıb daşınıbdır. Amma çox təəssüflər olsun ki, biz vətən müharibəsində qələbə əldə etdikdən sonra bugün Qarabağda yaşayan ermənilər yaşayan ərazilərdə də
bu vandal davranışlar devam etmektedir. Eğer bunun bir tarafında Azerbaycan'ın təbii sərvətlərinin qeyri-qanun daşınması baş verirsə və bu Azerbaycan'a karşı iqtisadi cinayetkarlıqdırsa, ama başka bir taraftan hem de bu təbii sərvətlər heç bir ekoloji normalara riayet edilmeden çıxarılmaqdadır və dağıdılmaqdadır. Ona göre de Azerbaycan tarafı bir taraftan belə beynəlxalq təşkilatlarda cənab prezident səviyyəsində, yəni ölkənin rəhbəri səviyyəsində, lideri səviyyəsində iştirak edərək bu tədbirlərə öz tövbəsini verir. Bir daha Birləşmiş Millətlər Təşkilatına və təşkilatın üzvü olan dövlətlərə göstərmək istəyir ki, biz təkcə Azərbaycanda deyil, dünyada ekoloji mühitin yaxşılaşdırılması ilə bağlı maraqlıyıq. Baxmayaraq ki, Azərbaycan neft-qaz ölkəsidir. Baxmayaraq ki, bizim iqtisadiyyatda neftin və qazın payı yenə qalmaqda, daha böyük bir payı qalmaqdadır. Amma buna baxmayaraq, yenə biz belə tədbirlərdə yaxından iştirak edirik ki, biz dünyanın ekolojiyasının çiklənməsinin qarşısını almaqda maraqlıyıq. Amma həm də belə tədbirlər, belə turbinalar bizə bir daha imkan verir ki, Azərbaycana vurulmuş ekoloji ziyanlar və bugün də davam edən bu ekoloji terrorla bağlı biz səsimizi dünyaya çatdıra bilək və yüksək tribunalardan, möhtərəm cənab prezidentin çıxışından, dilindən, onların beynəlxalq təşkilatların və burada iştirak edən dövlət başçılarının özlərinin dilində Azərbaycanın bugünkü düşdüyü vəziyyətlə bağlı ciddi məlumatları verə bilək. Minnətdaram Mahir müəllim, çox sağ olun. Biz də əminik ki, Prezident İlham Əliyevin bütün səfərləri kimi Birləşmiş Ərəb Əmirliklərinin səfəri də səmərəli və iki ölkə arasında mühüm əməkdaşlığın əsasını qoymuş olacaq. Çox sağ olun. Çox sağ olun. Qeyd edim ki, Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinə səfər edib, o dayanıqlılıq həftəsində iştirak edib və həmin tədbirdə çıxış edib. Qonağımız millət vəkili, Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri parlamentlər arası işçi qrupunun üzvü Mahir Abbaszadə idi. Sağ olun.